Pandemiya başlayandan indiyədək ölkəmizdə virusa qalib gəlmək üçün düzgün davranışla bağlı təbliğatın aparılmasına baxmayaraq, bir çox hallarda qaydalara riayət edilmir. Və bu məhbul sizin köksəməsidir. Qapının ağzında olmalıdır. Burada görürsünüz. Onun yoxunda zəhmət olmasa bunun yerini dəyişdirin. Qoyun qapının ağzında bir nəfər zəhmətdaş ailə tamam içəri buraxır. Daxil olarkən heç bir şəxs tibbi maskadan istifadə etmirdi. Yəni bilirsiniz ki, qaydalara uyğun olaraq qapalı məkanda tibbi maskalarının istifadə olunmalıdır. Həmçinin içəri daxil olarkən də vətəndaşlara dezinfeksiya edici məhlullar təklif olunmalıdır. Onların hərarəti ölçüləndən sonra içəri daxil ola bilərlər. Burada müşahidə edirik ki, burada ümumiyyətlə nə dezinfeksiya edici məhlullar, nə də ki hərarət ölçən cihaz var. Virusun qarşısının alınması məqsədilə polis əməkdaşları nəinki paytaxt ərazisində, həmçinin Bakının kənd və qəsəbələrində vətəndaşlar arasında maarifləndirmə tədbirləri həyata keçirir. Düzgün belə ümumiyyətlə istifadə eləmirsiniz. Ətrafa baxan, ətrafda hamı tibbi maskadan istifadə eləyir. Bu dəfə Binəqədi rayonunda vətəndaşların ən sıx hərəkət etdiyi ərazilərdə reydlər aparıldı. Vətəndaşlara nəqliyyatda, ticarət obyektlərində və qapalı yerlərdə qoruyucu maskalardan istifadənin vacibliyi barədə maarifləndirici tövsiyələr verildi. Dövlət qurumları tərəfindən əhalinin sağlamlıqlarının qorunması üçün ictimai yaşam müəssisələrində, qapalı məkanlarda monitorinqlər bundan sonra da davam etdiriləcək. Elmir Məmmədov, Heydər Rəsulzadə, Rauf Məmmədov, ATV Xəbər.